biz peşe ve sənət seçiminden danışacağız. 20-25 yaşında okuyan o peşe məktəbindəki o tələbəni hansı otel işe götürəcək? Götürməyəcək. Yoldaşın dediğinle ben razılaşmayacağım. Hansısa peşəni seçerken iş bir tərəfə və yaşadığın yerdə ona münasibətlə nəzər almaq lazımdır. Peşə məktəbini bitirənlərin nüfuzu, statusu, ali məktəbi artıq yenibdir. Keçibdə o səviyyəni. Peşə məktəbləri buraxılışdan sonra hansı tələbə ilə maraqlansan, nə edin, hara getdi? Sənətkarlara, qaynaqçılara, dülgərlərə, satıcılara, kompüterçilərə nə qədər istəyən yer var? Yəni bizim ümumiyyətlə bütün peşə sahələrinə baxdıqda bəzən görürük ki, çatışmazlıqlar var. Siz yaxşı tələbə hazırlayırsınız. Cəmiyyətə buraxandan sonra öz yerini tutanmayanda problem yaranır. Və onda peşə məktəblərinin reytingi düşür aşağı. Övlad, ali təhsilə gedə bilməyəcəksən. Mən üzr istəyirəm, Kürt çayını üzüb o biri taya keçə bilməyəcəksən. Burada Kürt çayına özünü vurmağa nə mənası var? Gələcəkdə nəçə olmaq istəyirsən? Gələcəkdə iqtisadçı. Bir iqtisadçı hansı işi görür səncə? İqtisadçı.